Salam əziz izləyicilər, xoş gördük hər birinizi Qanun TV-nin efirində. Deməli, əziz izləyicilər, əgər xatirinizdədirsə, mən keçən verilişimizdə deməli, sizlərə söz vermişdim ki, gələn dəfəki çıxışımda deməli, iki oliqarx haqqında söhbət açacağım və bugün həmin vaxt gəlib çatıb və vəzifələri böyük olmasa da tamahları hökm etmək xülyası çox böyük olan özlərini əvəz edilməz və toxunulmaz hesab edən iki oliqarxdan danışacağım. Amma bugün onların biri haqqında danışacağım. Odur ki, ekrana yaxın əyləşin və dediklərimi diqqətlə dinləyin. Onu da qeyd edirəm ki, ölkəmizin inkişaf etməsi üçün dövlətimizin müstəqilliyi naminə və xalqımızın xoşbəxtliyi üçün məmurundan tutmuş son sıravi vətəndaşına kimi hər kəs öz qayğısını, öz köməyini, öz dəstəyini göstərməlidir. Çünki qalib ölkə olaraq bizim şəhidlərimiz var, qazilərimiz var. Biz bütün bu sakitçiliyi, bütün bu əmin-amanlığı Ali Başkomandan başda olmaqla məhz onlara borcluyuq. Gəlirik əsas mövzuya. İlk növbədə düşünürəm ki, cənab prezidentin rüşvətxorluq və özbaşınalıqlara qarşı mübarizəsi və bunlara son qoyulması haqqında dediklərini bu indi adını çəkdiyim adamlardan hələ ki dedim biri haqqında danışacağıq. Bu adamlar qulaq ardına vururlar. Unutmaq lazım deyil ki, cənab prezident daxili və xarici siyasətin tənzimlənməsi, o cümlədən işğaldan azad olan torpaqlarımızda abadlıq, quruculuq işlərinin aparılması üçün bütün səylərini ortaya qoymuşdur. Və gördüyünüz kimi, bir neçə gün öncə Laçın şəhərinə soydaşlarımızdan bir mərhələdə yola salındı. Bunları görməmək üçün kör olmaq lazımdır. Bəziləri kimi. Amma bu o demək deyil ki, prezidentin başı qarışıqdır. Bunlar da nə istəsə onu edəcəklər. Xeyr, əsla bu belə deyil. Hər bir məsələ dövlətin nəzarəti altındadır. Qayıdırıq həmin o oliqarx məsələsinə. Onlardan biri haqqında dedim danışacağım. Onlardan biri 17 ildir ki, Qaradağ rayonunun Qızıldaş qəsəbəsində JEK müdürü işləyən və həmin idarəni şəxsi mülkü kimi istifadə edən 74 yaşlı Hüseynbala Zahidoğlu Əliyevdir. O Qızıldaş qəsəbəsi 126 saylı mənzil istismar idarəsini nə az nə çox. Düz 17 ildir ki, özünə məxsus şəkildə idarə edir. Təqaüd yaşı çoxdan ötsə də, Qaradağ rayon icra hakimiyyəti başçısının muavini Nadir Muradov onun işinin yaşla bağlı olmamasını, yəni bu məsələlərin əmək funksiyalarına aid olmadığını söyləyir. Çox maraqlı bir yanaşmadır. Yazılan məktubları özünə məxsus şəkildə müdafiə xarakterli cavablarıyla cavablandıran Nadir bəy araşdırmanı belə sakit və gizli şəkildə aparır. Yəni, qarşı tərəfi və şikayətçini dinləmir, dinləmək belə istəmir. Deməli, əziz izləyicilər, indi siz düşünün, bu vətəndaşa qarşı, edilmiş haqsızlıq deyilmi? Bu vətəndaşa qarşı vətəndaşın hüquqlarının tapdalanması deyilmi? Demək bu adam özü də haqsız bir adamdır. Yox, ikinci adam dediyim bu adam deyil. İkinci adam 15 ildir Qızıldaş qəsəbə bələdiyyəsində işləyən, daha doğrusu bələdiyyə sədri işləyən və torpaqları sənədsiz, sübutsuz, istədiyi qiymətə satan, qanunsuz tikintilərə şərait yaradan, dövlət büdcəsinə ziyan vuran
belediye sədri İdris Alişanovdur. Bu adam haqqında gələn verilişlərimizdə sizinlə deməli ətraflı söhbət edəcək. Nəysə, qayıdaq mövzuya. Araşdırmalarım onu göstərdi ki, adı çəkilən JEK müdürü 74 yaşı olmasına baxmayaraq bir çox işlərlə məşğuldur. Əgər xatırlayırsınızsa, Azərbaycan qanunvericiliyində göstərilir ki, məmur və yaxud da dövlətin postunda vəzifə tutan vəzifəlilər bizneslə məşğul ola bilməzlər. Cənab Prezident də öz çıxışlarında dəfələrlə bax bu məsələni öz çıxışlarında vurğulayır. Millət vəkili hörmətli Vahid Əhmədovun sözləri yadıma düşdü. Bunlar ya vəzifəsini icra etməlidirlər, ya da vəzifələrini təhvil verib, gedib biznesləri ilə məşğul olmalıdırlar. Allah ölənlərizə rəhmət eləsin, Vahid müəllim. Yenə də mövzudan uzaqlaşmayaq. Adı çəkilən JEK müdürü Hüseynbala Əliyev uzun müddət bu qəsəbədə işlədiyi üçün bütün insanları çox yaxşı tanıyır. Elə buna görə də kimə necə cavab vermək, kimi necə aldatmaq, kimi necə süründürmək lazımdır, bax onu çox yaxşı bilir. İşinə gəlmədiyi halda ailələrin dağılmasına belə səbəb olan bu adam kimləri işə götürmək lazımdır, kimlərin qazancını yarı bölmək lazımdır, kimlərin balasının boğazına şərik olmaq lazımdırsa, bax bunları da gözəl bilir. Araşdırmamızın bir nəticəsi də bundan ibarətdir ki, 21-ci əsr olmasına baxmayaraq, internet dövrü olmasına baxmayaraq, hələ də bu idarədə vətəndaşlardan yığılan pullar asanlıqla əl ilə məhv edilə bilən dəftərlərə qeyd edilir. Özlərinin qeyd elədiyi kimi, dediyinə görə daha doğrusu, hər ay 400-500 AZ-in ev pulu yığılır. Bəs görəsən bu pullar hara xərclənir? Maraqlı sualdır, elə deyilmi? Bəlkə vətəndaşların probleminin həll olunmasına xərclənir. Bəlkə hər hansı bir texnikanın vətəndaşların o çətin işlərində kömək edilməsinə xərclənir. Bəs niyə o zaman fəhlələr, işçilər kanalizasiyanı və dolmuş arxları lapatka ilə təmizləyirlər? Səslənən iddialara görə, əziz izləyicilər, dövlət tərəfindən vətəndaşların problemlərinin həlli üçün JEK-ə verilən materialların, yəni adı çəkilən bu 126 saylı mənzil istismar idarəsindən söhbət gedir. JEK-ə verilən materialların satılması, fəhlələr üçün verilmiş iş ləvazimatlarının mənimsənilməsi və hər ayın sonunda yalandan imza etdirməsi də bu adamın əsas fəaliyyətlərindən biridir. Əziz izləyicilər, onun əsas fəaliyyətlərindən biri də onun şəxsi biznesi olan daş karxanasıdır. Bundan başqa vətəndaşların qeydiyyat məsələlərinin həllində yaxından iştirak etmək, bir sözlə el arasında buna makler deyirlər. Bax, bu adamın işi bundan ibarətdir. Haqqını və hüququnu tələb edən vətəndaşlara get hara istəyirsən de cümləsi isə onun əsas şüarıdır. Bəli, səhv eşitmədiniz. Çünki vaxtı ilə bu sözü şəxsən mənə də demişdi. Amma mən onu bu dediklərinə peşman etdim və ona bu məsələnin izahını verdim ki, sizin işlətdiyiniz bu cümlə birbaşa olaraq dövlət qanunlarını tanımamaq, dövləti tanımamaq və bu dövlətin vətəndaşını tanımamaq və Azərbaycan qanunlarına böyük bir hörmətsizlik etmək deməkdir. Mən bunun izahını verdim. Bəs görəsən, qanunvericiliyin bu tələbini pozan bu adamlar haqqında niyə ölçü götürülmür? Qanun demişkən, siz bunları Qanun TV-nin efirindən izləyirsiniz. Əmək Məcəlləsinin 10-cu maddəsi nə deyir görəsən? Orada deyilir. Mən sizə onun izahını verirəm. 10-1.1-ci maddədə deyilir ki, dövlət büdcəsindən maliyyələşən müəssisələrdə çalışan, çalışmanın daha doğrusu yaş həddi 65-dir. 10-1.2
maddəsində isə deyilir, həmin maddəni 10-1.2-ci maddəsində, bəndində daha doğrusu deyilir ki, dövlət büdcəsindən maliyyələşən müəssisənin 65 yaşına çatmış işçisinin həmin müəssisədə çalışma müddəti müvafiq dövlət orqanının rəhbəri tərəfindən hər dəfə bir ildən çox olmayaraq uzadıla bilər. Çalışma müddətinin bir sözlə 5 ildən çox uzadılması yol verilməzdir və qanuna ziddir. Bu, əmək məcəlləsində açıq-aşkar qeyd olunur. Bəs nə üçün sıravi işçilər yaşı tamam olan kimi işindən uzaqlaşdırılır? Bəs məhdudiyyətin yaşından xəbəri, bəs bu müdiriyyətlərin, üzr istəyirəm, bu müdiriyyətlərin belə deyək, yaşından xəbəriniz yoxdur mu, hörmətli icra qurumları? İndi sizə bir vətəndaşın bizə ünvanlanan, redaksiyamıza ünvanlanan məktubunu sizin diqqətinizə çatdıracağım. Diqqətlə dinləyin, əziz izləyicilər. Deməli, yazılır. Demokratik cəmiyyətin inkişafına yardım ictimai birliyinin hüquq məsələləri üzrə müavini və Qanun TV internet televiziyasının rəhbəri hörmətli Rahib Eyvazova. Ərizə. Mən Bağışova Fərqanə Etibar qızı. Qaradağ rayonu Qızıldaş qəsəbəsində qalıram. Ailə başçımı itirmişəm. 3 uşağa baxıram. Əziz izləyicilər, mən bu ailəni çox yaxşı tanıyıram. Vaxtı ilə də bunu istəməzdim burdan səsləndirim, amma mən bunu məcburam səsləndirməyə. Mən vaxtı ilə bu insanlara yardım da etmişəm. Amma bu, belə deyək, bu ailənin gündəlik yaşam tərzinin tənzimlənməsi deyil. Mən davam edirəm. 3 uşağa baxıram. Mənzil Kommunal İstismar İdarəsinə iş üçün müraciət etdim. İsmailov namizəd İsmailoğlu mənim sənədlərimi qəbul etdi, amma 4 aydır məni işlə təmin etmir. Mənə deyir ki, mən səni işə götürə bilmərəm, mən səni işə götürsəm məni öldürərlər. Baxın, əziz izləyicilər, vətəndaşa verilən cavaba diqqətlə qulaq asın. Mən bununla bağlı Qaradağ rayonu icra hakimiyyətinə məlumat verdim ki, başı yiyəsiz qadınam, 3 uşaqla ortada qalmışam. 2 uşağım gözdən zəif uşaqlardır. Uşağın biri 25%, o birisi isə 50% görür. İş istəyirəm, vermirlər. Buna baxmayaraq yenə məni qəbul etmirlər. İcra hakimiyyətinə qəbula yazılmağa getdim, məni qapıdan göndərdilər. Əziz izləyicilər, baxın, bu 3 evladı ilə tənha yaşayan bu xanım icra hakimiyyətinə qəbula yazılmağa gedir və bunu qapıdan qaytarırlar, qəbula yazmırlar. Mən düşünürəm ki və tam səmimiyyətimlə deyirəm ki, Qaradağ rayon icra hakimiyyətinin başçısı hörmətli Süleyman Mikaylov bu məsələdən tam xəbərsizdir. Düşünürəm ki, bizim bu çıxışımızdan sonra ola bilsin ki, bu məsələ ilə maraqlansınlar. Bəli, var, o icra hakimiyyətində var. Bir neçə nəfər var ki, vətəndaşı aşağıda qəbula yazmırlar və problemi ilə tanış olandan sonra görürlər ki, bunların ziyanınadır, oradan geri qaytarırlar. Mən özüm də bu məsələnin şahidi olmuşam, yaşamışam bunları. Mən davam edirəm, vətəndaşın məktubunu oxumağa davam edirəm. Deməli, icra hakimiyyətinə qəbula yazılmağa getdim. Məni qapıdan göndərdilər və dedilər ki, biz işə baxmırıq. Yazıb sizdən xahiş edirəm ki, məni Mənzil Kommunal İstismar İdarəsinə süpürgəçi vəzifəsinə işə qəbul olunmaqla mənə köməklik göstərəsiniz. Mənim bu məsələmi televiziyanızda ictimailəşdirməyinizi sizdən xahiş edirəm. Hörmətlə, Bağışova Fərqanə Etibar qızı. Tarix, yəni bu tarix 3-ü 5-ci ayda bizə ünvanlanan bir məktubdur. Bu da həmin vətəndaşın bizə ünvanladığı, baxın, müraciət məktubudur. Mən bunu sizi, bu məktubu sizin diqqətinizə çatdırdım. Deməli, əziz izləyicilər, bu xanımın anası haradasa 68-69 yaşındadır.
gəlmişdi, mənim qəbuluma gəlmişdi. Deməli, bütün problemini danışdı. Bu adam özü, deməli, həmin bu mənzil istismar idarəsində süpürgəçi işləyirdi. Yaşını nəzərə alaraq, bəli, qanun var, qayda var. Dövlətin qoyduğu qanun qaydadır. 65 yaş tamam olubsa və o istisna hallar nəzərə alınmaqla, yəni o 1 ilki artırıla bilər 70 yaşa qədər, hansı ki, əmək məcəlləsinin 10-cu maddəsində nəzərdə tutulub. Bax, bunlar. Deməli, bunu işdən çıxarandan sonra buna söz verirlər ki, sənin yerinə qızını götürərik və ana da xahiş edir ki, bəs mənim qızım başsız qadındır, 3 körpə balası var. Onu işə götürün, işləyib balalarını saxlasın. Söz verirlər və hətta həmin xanımın sənədlərini də alırlar, özlərində saxlayırlar. Amma artıq 6-7 aydır ki, bu insan süründürməçilikdədir. Bu insanı, bu xanımı, bu bir anadır. Bu insanı işlə təmin eləmirlər. Və bugün 19-7 ay 2023-cü il tarixdə, yəni bugünkü tarixdə, ana yenə də mənə müraciət elədi. Yenə də mənə müraciət elədi ki, bəs söz verdilər, amma yerinə yetirmədilər. Mən buradan səslənirəm, aidiyyatı qurumlara səslənirəm. Hörmətli aidiyyatı qurumlar, sizdən xahiş edirik, bu xanımın məsələsinə yaxından tanış olasınız və bu xanımın başsız qadın olduğunu nəzərə alasınız və bunu adicə süpürgəçi, yəni cənab prezident bu qədər məşğulluq idarəsi, nə bilim, hər hansı bir idarələr, iş yerləri açdı ki, insanlar gedib, heç olmasa 300 manat, 350 manat dövlətdə qanuna müvafiq şəkildə nəzərdə tutulmuş əmək haqqına işləsinlər, özlərini və ailələrini dolandırsınlar. Amma bugün görürsünüz ki, nələr baş verir. Mən, deməli, bütün bunları sizin nəzərinizə çatdırdım. Dəyərli izləyicilər, sizdən bir xahişim var. Əməyə sayğı olaraq bəyənin, paylaşın, kanalımıza abunə olun ki, bütün bu olanlardan xəbəriniz olsunlar. Olsun. Mən sizinlə sağollaşıram. Gələn verilişimizə qədər çalışın, salamat qalın və unutmayın ki, şah qanun deyil, qanun şahdır.